Bismillahirrahmanirrahim ve bihi nesta'in. Rabbi yassir ve la tuassir sehil aleyne ya Rabbel alamin. Rabbi şrahli sadri ve yassirli emri ve ehlul ukdeten min lisani yefkahu kavli. Allah'ın selamı olsun siz aziz, değerli, mühterem, bizi izleyen herkese. Bildiğimiz gibi bugün cümədir ve mübarek Şaban ayının son cümləsidir. Allah eğer ömürden mühlet verirse, bize minnet, boynumuza minnet koyarak yaşadarsa, növbəti cümləmizi məhz mübarek, rəhmət, bərəkət, məğfirətlə dolu olan Ramazan ayının ilk cümləsinə keçid alacaq və qarşılayacaq. İlk öncə bütün dünya müsəlmanları, əhl-i beyt sevərləri, inanclı insanları bugünkü gün münasibəti ilə səmimi dildən, qəlbdən təbrik edirəm və Allahımızdan dilək istəyimiz odur ki, Allah bütün bəşəriyyətin üzərindən, xalqımızın, millətimizin üzərindən bu xəstəliyi öz qüdrət əliyinə, şafi adı ilə acil öz qüdrəti ilə götürsün və aradan qaldırsın bütün məscidlərimiz, ibadət yerlərimiz və ziyarətlərimiz bütün insanların, xalqın, millətin üzünə açılsın. Bəli, bildiyimiz kimi ənənəvi olaraq hər il mübarək Şaban ayının sonuncu cüməsində Peyğəmbərimizin Şabaniyə xütbəsi deyilir, yad edilir, anılır. Doğrudan da həmin xütbədə, Şabaniyə xütbəsində mübarək Ramazan ayındakı bizim vəzifələrimizi Peyğəmbər bizə başa salmış, bizə xatırlatmış. Ömür çox sürətlə gedir. Bəlkə də bəzilərimiz keçən ilki bugün sanki elə keçən cümə kimi olub deyə nəzərə alırsa, o haqda düşünürsə, amma artıq bir il geridə qalmış. Bir il bizim ömrümüzdən keçmiş. Çalışağın həyatda qalmaq fürsət Allah möhlət bizə veribsə, biz bu möhlətdən, bu fürsətdən maksimum dərəcədə istifadə edək və Tanrının bizə verdiyi bu ömrü layiqli bir şəkildə başa vurmaq üçün o xeyir əməllərimizi vaxt itirmədən həyata keçirək. Bəli, məşhur Şəbaniyə xütbəsi Peyğəmbərimiz xütbə edərək bir gün Əmirül Müminin Əli ibn Əbi Talib əleyhissalam buyurur ki, Zat-ı yevmin xatabna Rasulullah sallallahu aleyhi ve alihi ve sellem. Allah'ın Resulü bize hitap ederek buyurdu. Ya eyyuhannas, qad aqbala ileykum şahrullah. Allah'ın ayı size doğru gelmektedir. Baxın, bizim bir hörmətli, çok bir değerli, mühterem bir qonağımız olanda biz onun gəlişi üçün tədarik görürük, onun gəlişi üçün hazırlaşırıq. Evdə, ətrafda elə bir qonağın gəlişindən onları xəbərdar edirik. Bu ay əzəmətli bir ay olduğu üçün bu ayın gəlişi ilə əlaqədar Şaban ayının sonuncu xütbəsində, yəni bugünkü gün Peyğəmbərin tarixi bir xütbəsi, tarixi bir çıxışı var. Buyurur, qad aqbala ileykum şahrullah. Allah ayı sizə doğru üz tutmaqdadır. İlk öncə diqqəti elə çəkən şahrullah kəlməsidir ki, sual yarana bilər. Məyər digər 11 ay Allahın ayı deyilmi? Niyə məhz Şaban ayı ki, o 12 ayın hər biri ki, Allaha aid olduğu bir halda sizə Allah ayı gəlməkdədir. Aqbələ, yəni onun qarşısına çıxın, onun pişvazına çıxın, onu qarşılayın. Necə bütün xalqlarda, milli mental adət ənənələrdə
qonaqlıq adabı var, qonaqlıq adət ənənələri, qaydaları var. Adətən bir möhtərəm qonaq evə gələndə, məsələn saat 11-də deyib gələrəmsə, 11-ə qədər neçə dəfə evə, küçüyə, məhliyə çıxıb girirsən ki, görüm harda qaldı. Biraz gecikəndə indi 21-ci əsr kompüter texnologiya, mobil rabitə sivilizasiya əsridir deyə bir əlaqə saxlayırıq, zəng vururuq. Amma bu dönəmdən öncəki zamanlarda, vaxtlarda, müddətlərdə əlaqələr mümkün olmayanda nə qədər narahat olurdular. Demək, bütün ay Allahın ayı olsa da bu ay daha özəl, daha xüsusi bir aydır deyə Peyğəmbərimiz buyurur, qad aqbələ ileykum şahrullah. Allah ayı sizə üz tutmaqda, sizə doğru gəlməkdədir. Elə bir ay ki, Peyğəmbərimiz buyurur, saatuhu əfzəlus saat, ləyalihi əfzəlül ləyali. Ayların içərisində ən üstünü, o ay ki, gecələri ilin bütün gecələrindən, günüzləri ilin bütün günüzlərindən, an, dəqiqə, saatları ilin bütün an və dəqiqə saatlarından daha fəzilətli, daha üstün bir aydır. Ona görə, bu ayın gərək qədrin bilək və nə məlum, bu ay bəlkə bizim ömrümüzün son Ramazanıdır. Nə qədər bizimlə dostlar, qardaşlar, yaxınlar var idi bir arada, amma bugün bizimlə bir arada deyil. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ruhlarını şad eləsin. 44 günlük böyük zəfərimizdə, böyük qələbəmizdə o cəsur, igid, qəhrəman övladlarımız keçən il bizimlə bir arada, bizim aramızda bizi izləyənlərin arasında şəhid ailələri, şəhid qardaşları, şəhid bacıları vardı. Mən buna əminəm, amma onlar bugün bizim aramızda deyil. Amma biz bu ay yaşayıb onların ruhlarına dua və onların ruhları isə bizə qiyamətdə şəfaətçi olsun deyə Allahımızdan istəyirik. Baxın, onu qeyd etmək istəyirəm ki, biz elə bir ayın astanasındayıq ki, bu ay ilin bütün aylarından, bu ayın gecələri ilin bütün gecələrindən, günüzü ilin bütün günüzlərindən, an və dəqiqə saatları isə ilin bütün an və dəqiqə saatlarından üstün bir aydır. Və bu ayda Peyğəmbərimiz buyurur, qəd du'itum ilə diyafətillah. Bu elə bir aydır ki, bu ayda Allah ziyafətinə, Allah qonaqlığına dəvət almışsınız. Baxın, əziz tamaşaçılarımız, bizi izləyən möhtərəm, dəyərli dostlar, qardaşlar, bacılar, inanın, bu xütbənin hər bir kəlməsində saatlarla tanışsaq yenə azdır. İncə bir, zərif bir məsələyə toxunaq. Peyğəmbərimiz buyurur, bu ayda Allah ziyafətinə dəvət almışsınız, qonaqlığına çağırılmışsınız. Baxaqın, biz dünyəvi qonaqlıqlar üçün nələr edirik? İlk öncə, əgər saçımız, saqqalımız düzəmsizdirsə, bərbərə gedərək saçımıza, saqqalımıza əl gəzdiririk, geyimimizə baxırıq. Və qonaqlığa getdikdə bütün hərəkət və ifadələrimizdə son dərəcə diqqətli olmağa çalışırıq. Və çalışdığımız qədəri biz geyimimizdə, hətta ətrimizdə belə diqqətli oluruq. Amma düşünsək ki, kim kimi qonaq çağırıb, kim kimi dəvət edib. Allah mütəal, mən yoxsul, o zəngin, mən günahkar, o günahları bağışlayan, mən yaranmış, osa yaradan və mən qul, osa ağa. Yəni, sonda bizi qonaq çağıran, qonaq dəvət edən Rəbbül Aləmin, aləmlərin Rəbbi olan Allahdır deyə bunu düşünək, biz kimin qonağıyıq? Adətən qonaqlıqda görərsən biri evə gəlib, xoşa gəlməz bir hərəkət dolanda deyirsən qonaqdır, işin olmasın. Yəni, qonağın xətrinə dəyməzlər deyə, qapı açıb evə girib deyə, kənarda ona reaksiya verərdinsə, hər hansı bir ifadəni söyləyərdinsə,
Amma o sənin qonağındır deyə, sənin evindədir deyə sən ona keçəcəkdirsən. Və bizi əgər Allah özü qonaq çağırıbsa, o bizim bağışlanmağımız üçün sanki bir bəhanə axtarır. Baxağım, bu ay elə bir aydır ki, bu ayda hətta nomukun fihi ibadə, Peyğəmbərimiz buyurur, bu ayda yatmağınız belə yuxudasan, amma yuxun sənin üçün ibadətdir, gör bizim nə qədər lütfikar, sonsuz, mərhəmət sahibi olan Allahımız var. Və xütbənin cümlələri daha uzun və daha çox olduğu üçün mən siz əziz tamaşaçılarımızı, bizi izləyən dəyərli möhtərəm izləyicilərimizi yormamaq üçün sonda Peyğəmbərimiz izah eləyir, eləyir, söyləyir, ayında bizim vəzifələrimizi bizə xatırladır və Əmirül Möminin əleyhissalam buyurur ki, fəqalə, fəqumtu, fəqultu, qalxdım ayağa və Peyğəmbərdən soruşdum. Fəqultu, ya Rasulallah, mə əftəlül əmal fi hazır şəhər. Deyir, mən dedim ki, ey Allahın Rəsulu, bu ayda ən üstün əməl nədir? Peyğəmbərimiz cavabında buyurdu, fəqala Rasulullah sallallahu aleyhi və alihi və səlləm, əl-varau ən maharimillah. Peyğəmbərimiz cavabında buyurdu ki, Allahın haramlarından çəkinmək, Allahın haramlarından çəkinmək ən üstün əməldir bu ayda. Baxın, Peyğəmbərlərimiz və məsumlarımız bizim Allaha gedən yolumuzdur. Allaha gedən vasitəmizdir bizim. Amma çalışaqın, Allah bu möhləti ömürdən bizə veribsə və Əmirül Müminin Əli İbn Əbi Talib əleyhissalam ki, Peyğəmbərdən soruşanda Peyğəmbərimiz ki, buyurur, Əl-vərəu əmmə harimillah, Allahın haramlarından çəkinmək, qorunmaqdır deyə inanın. İnanın, dəyməz. Dəyməz bu qısa vaxtda biz keçici həvəslərimizə görə, nəfsani və şəhvani və ləzzətlərə görə əbədi əzabı qazanaq. Nə qədər dostlar, nə qədər qardaşlar itirmişik. İnsan yaşa dolduqca öz doğmalarını, öz yaxın dostlarını itirdikcə və insanların ona xəyanətini gördükcə insan tənhalaşır. Və Əmirül Möminin əleyhissalam buyurur, mən insanları tanıdıqca tənhalaşdım. Yəni, çalışaqın, bu qısa ömürdə bir-birimizlə mehriban olaq. Dalaşmayaq, kin, küdurə bir-birimizə bəsləməyək. Çünki bir gün onun yoxluğu üçün həsrət çəkəcəksən. Bir gün ona etdiyin hərəkət üçün, onun haqqında söylədiyin ifadələr üçün əziyyət çəkəcəksən. Və məhz bu ayın Peyğəmbərimizin bizə bu ayın vəzifələrini xatırladarkən İmam Əli əleyhissalamın sualına cavab olaraq ki, buyurdu, Əl-vərau əmmə harimillah, Allahın haramlarından çəkinmək bu ayın ən üstün əməlidir deyə cavabı bizim üçün ali bir cavab və məsum cavabıdır deyə ən önəmli cavab kimi buna diqqət eləməliyik. Çünki insan günah etdikcə onun qəlbi Allahdan uzaqlaşar və tövbə etməklə, istiğfar etməklə biz Allaha yaxınlaşırıq və bu rəhmət, bərəkət, məğfirət ayı da duaların qəbul olan aydır deyə və Allah Taala edilən duaları bizdən qəbul edər deyə çalışaqın dualarımızı çox edək və bu ayda çoxlu Qur'an oxuyaq. Çünki bu ayda bir Qur'an ayəsi oxumaq digər aylarda bir Qur'anı xətm etməyə bərabərdir, əvəzdir deyə çalışaqın çoxlu Qur'an oxuyaq və xüsusilə şəhid ailələrini, şəhid övladlarını əsla unutmayaq. Çünki bizim bugün burada olmağımızda,
Siz dəyərli möhtərəm izləyici tamaşaçılarımızın hal-hazırda bizi izləmənizdə şəhidlərimizin müstəsna əməyi, rolu olduğu üçün onların ailələrini, onların övladlarını əsla unutmayın və unutmamalıyıq. Və qarşıdan gələn o bayram günlərində öz övladlarımıza edə biləcəklərimizi etdiyimiz halda çalışaqın məhləmizdə, kəndimizdə, qəsəbəmizdə olan o az yaşlı şəhid ailələrini də unutmayaq. Və xüsusilə mənim hər birinizdən bir acizanə təvəqqi verəcəm budur ki, əgər bir məhlədə, bir yerdə az yaşlı şəhid ailələri və ya şəhid övladları olduğu halda öz övladlarınıza açıq bir şəkildə hədiyyəni təqdim etməyin. Əgər hər birinə təqdim edə bilsəniz, nə gözəl, möhtəşəm, alqışa təqdirə layiq. Amma o baxa-baxa, görə-görə sən öz övladına verib ona vermədikdə, kaş mənim də atam olaydı, o hədiyyəni mənə veriydi və yaxud atam olsaydı, mənə də hədiyyə alardı, əsla bunları onlara yaşatmayaq. Əgər edə biliriksə, öz balalarımızdan ayırmayaq. Əgər onu edə bilmiriksə, azından aşkarda fərqi göstərməyək. Onların o qırıq qəlblərini biz də bilməyərəkdən ya bilərəkdən bir az da qırmayaq, yaranın üstə yara vurmayaq. Mən buradan bu rəhmət, bərəkət, mənfirət ayının gəlişi münasibəti ilə bütün şəhid ailələrinə təsliyyət diləyirəm və Allahımızdan bizlərin bağışlanmasını və şəhidlərimizin ruhunun bizə şəfaətçi olmasını diləyirəm. Allahdan diləyək, Allah tezliklə bütün məscidlərimizin açılmasında bizə o gücü, o qüvvəti əta etsin və o günümüz olsun ki, məscidlərimizdə sərbəst bir şəkildə ibadətlərimizi edək, dualarımızı edək və əvvəlki təkir Ramazan ayında toplaşaq və bir-birimizlə həmsöhbət olaq. Və bugün cümə günü ağamız İmam Zaman əleyhissalamın günüdür. Allahdan diləyək, Allah o həzrətin zuhurunu təcil eləsin. Biz əli boş, üzü qara günahkarlarınsa günahlarını bağışlayaraq o həzrətin layiqli davamçılarından və zuhur üçün həqiqi xidmət edən bəndələrdən qərar versin. Amin, ya Rəbbəl, aləmin. Allah sizləri var eləsin, sonda əlbət ki, hər kəs kimi bizdən də hər danışanda, görəndə xəstələrimiz var. Dua istəyiblər, biz ad-ba-ad söyləmirik. Allah tezliklə öz şafi adına xatir, öz əsma-ül hüsnasına, 14 məsuma xatir, Allah bütün xəstələrimizə, dərdi bilinən, bilinməyən, bizimlə danışıb, danışmayan, yadda, gümanda olan, olmayan hər bir kəsə tezliklə şifa versin. Amin, ya Rəbbəl, aləmin.